Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən keçirilən məşğulluq marafonu çərçivəsində bir neçə qazi və vətən müharibəsi iştirakçısı işlə təmin edilib. Bu xəbəri eşidən Zərdab rayonundan olan Şəhriyar Yunusov bizə qazi verilişinə müraciət etdi. Gəlin, izləyək. Şəhriyar Yunusov Zərdab rayonunda olan və sağ qalan 3 vətən müharibəsi iştirakçısından biridir. Hazırda rayonun Alıcanlı kəndində yaşayır. Sentyabr ayının 29-unda vətən müharibəsinə könüllü qatılıb. Vətən olan borcunu layiqincə yerinə yetirən Şəhriyar müharibə qələbəmizlə başa çatandan sonra evinə qayıdıb. Onu da deyim ki, Şəhriyar müharibədə yaralanmayıb. Ailəlidir, 2 körpə övladı var. Bugün onun ən başlıca problemi isə işsizlikdir. Yaşadığı evin şəraitsizliyi, işsizlik, ailə üzvlərinin çox olması bugün keçmiş döyüşçünün həyatını çətinləşdirib. Bir evin altında qaldıq. İstərdim bir işlə təmin olunum. Ailəmi, evimi tikim, işimi tikim, ailəmi yığım başıma dolanım. Nə atam işləmir, nə anam, yaşlı atam, anam. Heç birinə pensiya almır, nə bir şey. Evimizə də bir qəpik maaş girmir, nə pensiya girmir, heç bir şey. Ama çox belə çətin vəziyyətdir də. Özümün nə torpağım yox, nə bir şeyim yox. Heç yerdə də işləmirəm, eləmirəm. İstərdim bir işlə təmin olunum. İndiyə kimi də zulmcu, əziyyət çəkəcək, fəhləsir, eləyə-eləyə bu yerə gəlib çıxmışam, ailəmi dolandırmışam. Körpə balalarımı heç saxlamışam. Şəhriyar Yunusov bugün bu gördüyünüz ünvanda anası, atası, 4 qardaşı və öz ailəsi ilə birgə yaşayır. Qazimizin anası oğlunun hazırki vəziyyətindən çox narahatdır. Deyir, özü işləsəydi, öz ailəsini heç olmasa dolandıra bilərdi. Hal-hazırda 4 oğlum var. Sağ salamat, Allaha çox şükür olsun ki, hər bir xidmətə gedib, qayıdıb gəliblər. Bir oğlum Yunusov Şəhriyar, Roman oğlu. 44 günlük müharibədə vətən müharibəsində iştirak edib. Bu müharibədən sonra sağ salamat, min şükür, qayıdıb gəlib. İndi hal-hazırda işsizdir. 2 dənə körpədi övladı var. İmkansızlıq üzbatından işləyə bilmir, ailəsini dolandıra bilmir. Yoldaşım növbata gedir, bir şeylə dolandırır. Əli zəhməti ilə gedir birinə bir suaq vurur. Birinə nə bilim, da belə min şükür. Yenə də ki, dolanırıq, heç kimi ağız açmırıq. 4 oğlum var, 4-ü də işsizdir. Ailənin bütün problemlərini dinlədik. Məsələnin kökündə işsizlik problemi dayanır. Bu məsələ ilə bağlı rayon üzrə icra hakimiyyətinə yollandıq. İcra hakimiyyətinin şöbə müdiri bu məsələyə aydınlıq gətirdi. Şəhid ailələri, qazilərimiz, müharibə iştirakçılarımız işlə təmin olunmaq üçün Zərdab rayonu 19 saylı məşğul məclisə müraciət edirlər və növbəti işlə təmin olunurlar. Müraciətlə bağlı onu bildirmək istəyirəm ki, Yunusov Şəhriyar Roman oğlu məşğul məclisə müraciət etsin. Və növbəti şəkildə işlə təmin olması biz nəzərə saxlayacaq. Belə aydın oldu ki, Zərdab rayon icra hakimiyyəti Yunusovlar ailəsinin dərdinə dərman ola bilməyəcək. Buna görə də Dövlət Məşğulluq Agentliyi ilə əlaqə saxladıq. Şəhriyarın yaşadığı kənddə, Alıcanlı kəndidir, səhv eləmirəmsə, orada su idarəsinin nasos nəzarətçisi vəzifəsində işlə təmin olunmaq istəyir. Əlaqədar təşkilatla bu barədə danışıqlar aparılıb. Hal-hazırda həmən iş yeri yoxdur, yəni o iş yerdə vakansiya olmadığından Şəhriyar Yunusova məşğulluq alt sistemində olan bir neçə iş yeri təqdim edilib, təklif edilib. Şəhriyar özü iş axtaran və işsiz kimi məşğulluq alt sistemində qeydiyyatdan keçmişdir. Ona 19 saylı ərazi məşğulluq mərkəzi filialında bir neçə iş yeri təklif edilib. Özəl şirkət olaraq pambıq istehsalı tədarükünə məşğul olan bir şirkətdə fəhlə işi təklif edilib. Dost iş MMC-də ona növbəti digər bir sosial işçi kimi iş yeri təklif edilib. Lakin Şəhriyar israrlıdır ki, öz kəndində olan həmən su idarəsində işləsin. Bununla bağlı əlaqədar təşkilatla danışıqlar aparılır və digər imkanlardan istifadə edib onun işlə təmin olunması üçün bütün imkanlar səfərbər edilib. Sonuç etibarilə onun işlə təmin olunması Məşğulluq Agentliyi tərəfindən həyata keçiriləcəkdir. Zərdab rayon suvarma sistemləri idarəsindən isə Real TV-yə bildirdilər ki, tezliklə qazinin işsizlik problemi öz həllini tapacaq.